dostlar da var, peyğəmbər və imamlar. Onlar nə üçündür? Allah öz sevgisinin yolunu asanlaşdırmaq üçün öz insanların yaratdıqlarını içindən özünə dostlar seçir. Çox gözəl insanlardır o dostlar. Bəs niyə görə Allah bizə nəyisə fədakanlıq deyil? Bəs Allah nəyisə fəda eləmir axı? Allahdan nə sazalar? Allah necə fəda eləsin? Allah fəda ola bilmir. Düzdür? Allahla fədakarlıq anlaşışı uyğun deyil elə deyil? Allah nə edir? Allah insanların içində bəzilərini seçir. Bunlar sənin yolunda fədakarlıq eləyir. Və Allahın sevgisini burada hiss edirsən. Allah insan ola bilər, nəuz billah. Heç vaxt Allah nauzu billah estafurullah. İnsan ola bilməz. Amma Allah bunları yaradı bilir ki, Allah insan olsaydı ki mümkün deyil. Fərz elə qeyri mümkünü fərz eləsək ki, Allah insan olsaydı sənin yolunda belə eliyərdi. İmam Sən kimi.